Salamlar hamıya. Deməli, çox maraqlı bir hadisə baş verib. İndi biz Salih ustanın yanındayıq. Yanacaqla bağlıdır mövzumuz bu dəfə. Bu dəfə mən belə başa düşürəm ki, həm də yanacaq doldurma məntəqəsini özünü də aldatmağa çalışıblar. Ya da ki, indi sürücümüz özü öz müşahidəsini, yəni necə görürsə onu bizə izah eləyəcək. Avtomobil gəlib Salih ustanın yanına niyə görə gəlib? Birinci Salih usta problemini desin. Sonra sürücü, yəni bunun eyni zamanda yanacaqdan qaynaqlandığına görə sürücü özü izahını eləyər. Salih usta, salamlar və avtomobil nəyə görə yaxınlaşıb sizə? Avtomobil ilk növbədə evakuatorla yaxınlaşdı yanımıza. Dedi ki, maşın getdiyim yerdə söndü avtomobil ayağımın altında. Biz də diaqnostika çağırdıq, baxış keçirdik ki, farsunkalar işləmir. Abi, bir dənə farsunka işləməyə bilər maşında. Starter veririk, tamamilə motor demək olar ki, boşuna fırlayır. Bir-bir dəyişdik. Bir dənəsini dəyişdik, diaqnostika saldırır, ikincini verir. İkisini dəyişdik, üçüncünü verir. Belə cəm şəkildə 5 dənə çiləcilərin hamısında dəyişdik. Xoddadır. Xoddayandan sonra avtomobil artıq demək olar ki, manli qazda, yəni motor dövrlər sayı tam aşağıda sönür. Qayıtdıq, bir də lineykanın təzyiq datçığı var. Bir də onu dəyişdik. Onu dəyişəndən sonra artıq demək olar normallaşdı işləməyə. Sürdük, baxış keçirdik, qaz verdik. Demək olar ki, sıra aşağı, farsaj verəndə avtomobil mühərrik başladı sönməyə. Gəldik qabaqda nasosunda, yanacaq nasosunda. Dəyişdik, ondan sonra normallaşdı. Qayıtdıq biz də yenidən bakı tamamilə qoyduq yerə. İçərisində olan, demək olar, yanacaqdan şübhələndik ki, ancaq bu yanacaqla ola bilər. Süzgəcini də çəkmişəm, sizə göstərəcəm, görün nə günlərdir. Su, o, həmin yanacağında... Bu nə var həmin yanacaqda? Var, var, əlbəttə ki var. İndi onu da gətirəcəm, baxın. Baxdıq ki, yanacağın içərisi nətərdi. Elə bir ki, su ilə qarışmış bir yanacaq. Amma su yanacağa heç bir halda qarışmır. Bu sadəcə olaraq emal zavodundan tam bişməmiş yanacağı əl altından kimlərəsə verilirsə, gətirib onu da əllərdə satırlar. Bu müştərilər, yəni bu bizim vətəndaşlarımız zərər çəkir. Bu sürücümüzdəki özü deyəcəkdən de nələr var? Hə, indi siz deyin, yəni yanacağı hardan aldınız, necə oldu? Biz də o nümunəni götürək. Hardan aldınız, necə oldu? Dəqiq danışın bizə. 14 martda girdim, axşam saat 6-ya 20 dəqiqə işləmiş. Girdim yanacaq götürməyə. 15 manat verdim oradakı operatora, mənə yanacaq var. 1-2 dəqiqədən sonra pul götürdü, getdi. 2 dəqiqədən sonra yaxınlaşdı ki, bəs burada indicə yanacaq vurmuşuq bir kanistrə, generator üçün. Səhv vurmuşuq, bunu sizin yanacaq. Mən onlara dedim ki... Yəni kənardan başqa bir adam yaxınlaşdı yox, sizə? Yox, operator. Operator üçün dedim. Bəli. Kənardan sonra ikisi bir yerdə gəldi. Operator getdi, tulka gətirdi, onu kəsdi, mənim maşınıma tökdülər. Ondan sonra mən getdim evə. Oradan yanı qara çuxurda qaram, yaxında qaram. Səhər maşını xoddadım, xoddanmadı. Çağırdım, gəldilər, gətirdilər Salih ustanın yanına, gələndə başımızda olan məsələlər belə-belə oldu. Aha. Amma bir şey dedi İmrak bəy. Misal üçün bu maşının avtomobili düzəldəndən sonra mən dedim ki, Kamil Əlməli dedim ki, gedə həmin yanacaq doldurma məntəqəsindən dizeli götürək görək, əgər həqiqətən də yanacı bəlkə Lukoilin özündə bu problem var. Getdi Kamilin özü qardaş, özü getdi 1-2-3 manatı qabla aldı, tam şəffaf, tam normada. Yəni yanacağın Lukoilin yanacağı ilə bağlı deyil bu. Orada gedən proseslər nədirsə, həmin avtomobili sıradan çıxardan bunu. İndi baxaq həmin nümunə varsa baxaq ona. Mənim də yəni öyrəndiyim nədir məlumat Lukoil tərəfdən, yəni çünki onlar da öz növbələrində araşdırmağa çalışıblar bunu. Sanki yəni orada yaxınlıqda market var, ballı market idi, ballı market var burada Günəşli'də. Adamlar həmişə gəlib oradan yanacaq alırmışlar, yəni qabla. Gəlib yenə adətə uyğun dizel alıb aparıblar, 20 litr nə qədər idi? 20 litrlik yanacaq alıb aparıblar. Sonra dediklərinə görə bir 15 dəqiqə sonra qayıdıblar ki, yox, bizə benzin lazımdır. Bunu qaytarmaq istəyirik. Və təbii ki, operator deyib ki, biz onu qəbul edə bilmərik. Yəni, hara qəbul edəyək? Bu vaxtı da həmin sürücülərdən biri, yəni elə bax, bu indi gördüyünüz danışan sürücümüz yaxınlaşıb ora avtomobilinə. Və həmin vaxtı, deməli, operator da bir vasitəçilik eləyib ki, burada. Yəni, biraz əvvəl mən satmışam, indi adıma benzin lazımdır. Və sürücümüz də inanıb ki, hədə nə fərq var, onsuz da bu indicə buradan alınıb deyə, töküblər onu bura. Gətir buraya. Və onu aparan şəxs özü, yəni kimsə aparıb gətiribsə, bax, burada qaranlıq budur. Adam aparıb, sonra ona hansısa başqa yanacaq adı ilə gətirib ki, güya bu artıq mənə lazım deyil. Və orada operatorun özünün marağı varmı, yoxmu, bunu da artıq onlar araşdırmalıdır. Bu həmin yanacaqda, Səhəl üstə. Bu həmin yanacaqda, avtomobilin içərisindən çıxmışıq. Bu avtomobil içindən çıxan yanacaqdır. Hal-hazırda yanacaq içərisindən çıxandır. İndi bu süzüldükcə də baxın ora. Rənginə baxın. Rəngidir, qatıldır.
Böyle bir şey sudur da tercih. Ama ki gel ben salerk ya su töküm rakip. Bu heç bir halde karışabilmez. Onun böyle rengi de böyle bir derdi ya salüstü de böyle. Ele bir mal olunmamış bir yanacaktı. Bu hardan gelir kimlerin elindense el altından getirilip satılır bilmirəm. Buna istesen de su katabilmezsen. Dizel istesen de su katar. Bunu hem katılığına fikir verin, rengine fikir verin. Yani bu ha rengiyle kabdan da yakin ki o kifayet kadar açıq görünür. Yaxını da çeşmək olarsa bunun heç yani dibi görünməyən bir lehməli bir şeydir sanki nədirsə. Bəli, tamamilə fərqli bir şeydir. Bax. Hə. Əli ilə vurdu. Ya aydındır ki bu yedəyimin özündə belə yanacaq yox. Aparıb nə gətiriblər maraqlısı olur. Ha. Yanacağı mənim avtomobilim indi mən aparıblar. Mənim maşınım burada yoxdur. Həmin o yanacaq maşının gətir bir dənə ona baxım. Həmin yanacağa baxın görün nədir. Mən də mənə götürdü ki nümunə ki baxaq görək. Bəlkə də Lukoilin özündədir bu problem. Yəni burada indi həmin o iki qarışıq məsələ var. Operator yəqin ki indi sürücümüz bilmirəm şikayətini eləyib eləməyib, hara eləyib. İndi YDM-in özünə bir yana, hə bu YDM-dən alınan yanacaq. Baxın onun fərqinə. Yan bayan qoyulanda da elə onun rənglərindən görünür necədir. Bu nə? Bu necə? Bax, tökürəmdə siz yanacağın şəffaflığına da bax. Hə, bu yəni qızılı rəngdir, süzüləndə də görünür artıq oradan. Tam da şəffaf bir İndi sizin belə deyə də nə edirsiniz bundan bağlı? Planınız nədir və onlar nə deyirlər sizə? Həmin Lukoil şirkətində, şirkətində yox, Kolonkiya. Orada onlarla danışdım, göstərdim, çəkilişi göstərdim, orada olan o prosesi dedim. Onlar da dedilər, bizim əməkdaşımız yəni bunu buradan vırıbdı, buradan da töküblər. Yəni onların mənə dedikləri budur. Başqa bir dənə gedib şeyə, nədir o marketin adı? Marketə gedib qayıdıb. Hə, marketə gedib qayıdıb fəsələ. Və indi polis falan yəni şikayət edirsiniz. Polisə verməmişəm, indi bugün yəqin ki yazıb verəcəm. Polisə şikayət etmək istəyirsiniz. Yəni fakt bundan ibarətdir. İndi hər tərəfin, hər hansı bir tərəfin mövqeyi olacaqsa, təbii ki biz onu da paylaşarıq. Amma birincisi aydındır ki biz gərək indi insanlıqdır da fikirləşirsən ki, hə, gəlib, o da indi buradan alıb nə olacaq ki, qoy qalmasın ortalıqda, onsuz da yanacaqdır, mən bunu əlavə edirəm. Amma şəffaf qabda idi, o sizin maşına tökülən. Yəni siz orada görmürdünüz ki, bu belədir. Turşu qabları. Ha, yəni qapalı idi də, heç nə rəngi falan içərdən görünmürdü. Hə, yəni çünki o süzüləndə görünməli idi əslində. Yanacağın tərkibində nə varsa birbaşa elektron hissələrin hamısı çürüdür. Belə bir şey var. Desə ki, yanacaq pisti qara tüstü versin, desə ki, yanacaq pisti xodlanmasın, maya mühəri işə düşməsin. Bunları normal qəbul eləmək olar. Tərkibində elə bir şey var ki, tamamilə elektron avadlıqlarının hamısını sıradan çıxır. Burada operatorun özünün də bir səhvi ondadır ki, operator bu işdə vasitəçilik eləyib. Yəni operator belə deyə də ağsaqqal bildirib ki, mən avtomobili təzə rəngləndirmişəm. Ona görə mən onun qabdan tökülməyinə razı deyiləm. Onlar da qıf gətiriblər də yəqin ki ona uyğun. Yox, butulkanı kəsdilər. Hə. Yəni operator belə deyə də vasitəçilik eləyib ki, yaxşı mən kömək eləyərəm, ora avtomobilə tökülmədən yanacaq normal vurulsun maşına və bax bu şəkildə vurulub. Bu da həmin sürücüyə dəymişsə, indi bilmirəm burada zərər nə qədər olacaq, necə olacaq salüstə bunu. 7-800 manat elə mənim gözüm qabağında bir yerdə ikinci əl ehtiyat səsindən demişik, gətirib qoymuşuq. Əlavə də nə xərci də var, neçə dəfə evakuatorlarla ora bura apardı, ustalara cəldəb. İndi hə, görə yəni nəticə biz də prosesi izləyirik, paylaşarıq yenə, danışarıq. Hələ ki, indi mən bunu istədim ki, çəkim, paylaşaq. Həm ehtiyatlı olmaq lazımdır ki, yanacağı yanacaq doldurma məntəqəsindən almaq lazımdır ki, sabahları belə olanda biz birbaşa fikrimizi deyə bilək. Deyirəm ki, yanacaq məntəqəsindən heç əldə satılan gətirək, bunu qatqını tökün, bu belədir, bunu yaxşı olacaq. Heç onu da alıb tökməyinə dəyməz ki, nəyə görə o heç bir yəni əsassız bir qatqıdır. Heç o deyirsən ki, bu nə dayanadır? Deyir mənə deyiblər ki, yanacağın tərkibini düzəldirəcək. Yox, onu biz həmişə onu deyirik efirdə. Yox, deyirik onu verən sənə tövsiyə eləyən şəxs heç bilmir ki onun o nədən yanadı. Heç bəlkə həmin avtomobilin mühərrini onu. Yox, təbii, yəni o sadəcə yanacaq doldurma operatorudur. Ona deyiblər ki, bunu sat. Yəni aydın məsələdə satırsansa sənin də burada marağın var və sat. Sadəcə sat. Amma nəyə, hansı maşına, burada usta məsləhəti və yaxud da bu işi bilən bir adamın məsləhəti varmı? Yoxdur. Səninlə bir ünsiyyəti olurmu adamın? Yox, yoxdur. Sadəcə hə, al bunu töküm, tök və salam. Yəni biz də görürük də belə təklif edirlər. Fakt bundan ibarətdir. İndi qarşı tərəflərin mövqeləri nə olarsa açıqlayarıq, amma siz də belə şeylərdə diqqətli olun. Yəni nə bilim, güya mən insanlıqdır, bu adama yaxşılıq edirəm, alıb töküb. Yəni görünür ki, bu işin qurbanı olan başqa sürücülər də var.
sadəcə bir sürücü deyil. Yəqin ki, bu yeni bir oyunda oynayırlar. Alıram, sonra gətirirəm, güya indi almışam və yaxud mən bunu istəmirdim, geri qaytarıram. Tökülmədi əsas deyil. Yedemədən kənarda satılan yanacaqlar var. O beləncə çəlləklərdə satılır, qablarda satılır. Neçəyədir? 60 qəpikdir ki, mən sənə 40 qəpikdən bunu verim. Yəni o kimi yanacaqları alıb tökülər, bu hər kəsin başında var. Heç kim izləyib keçməsin bu gün. Kimsə çəlləklərdə bulanıq rəngdə dizel alıb tökülsə, gələcəkdə başına bu problemlər onda yaranır. Belə, ona görə diqqətli olun. Biz də mövzunun davamı olaraq nə açıqlamalar olsa, bunları paylaşacağıq və yaxud da ki, elə bu paylaşımın altından onları əlavə eləyəcəyik. Çox sağ olun.